İdman xəbərini nəzərinizə çatdıraq. Türkiyədə davam edən 5-ci İslam həmrəyliyi oyunlarında idmançılarımız uğurla çıxış edir. Güləşçilərimizdən Həsrət Cəfərovla Jalə Əliyeva mötəbər turnirin qızıl medalına sahib çıxıb. Bədii gimnastika üzrə Azərbaycan millisi komandada yarışlarında qızıl aerobika gimnastikası üzrə komandamız isə gümüş medal qazanıb. İdmançılarımızın bugünkü çıxışı haqda daha ətraflı Konya'ya ezam olmuş xüsusi müxbirimiz Sənan Şəfizadə məlumat verəcək. Konya'da 5-ci İslam həmrəyliyi oyunları devam edir. Yarışların növbəti gündə Azərbaycan idmançıları növbəti medallarını kazanırlar. Bu günləri qadın hədbolçularda ibarət 20 komandamız yarın finalda Özbəkistanı məğlub edib 40-27 və finala vəsiyyə qazanıb. Velosiped yarışında Elçin Əsədov təəssüf ki mükafatçılardan kənarda qalıb 7-ci yeri tutub. 3-3 basketbolda 20 komandamız Malini məğlub edib 18-15. Aerobik üzrə gimnastlarımız medal kazanıblar. Vladimir Dalmatov, Mədinə Mustafayeva və Xoşqədəm Quliyeva çıxış edib və komanda yarışlarında gümüş medalçı olublar. Bu gimnastlar həm də finala vəsiyyə qazanırlar fərdi yarışlarda, hansı ki qarışıq, cütlük və üçlük yarışlarına final çıxışları sabah olacaq. Ağır atletikada Paşa İbrahimli və Füqan Əliyev iştirak ediblər yarışda. İslam həmrəyliyi onlardan mükafatçılardan kənarda qalıblar. Zöhrə Ağamirova, İlona Zeynalova və Alina Gözəlova bədii gimnastika növünə çıxış ediblər və komanda yarışında İslam həmrəyliyi oyunlarının qızıl medalını qazanıb. Kişi voleybolçularından ibarət Azərbaycan yığma komandası Mərakeşi 3-1 hesab ilə məğlub etməklə turnirin yarı finalına vəsiyyə qazanıb. Güləşçilər bugün də bizləri sevindirib. Jalə Əliyeva, Həsrət Cəfarov güləş yarışlarında qızıl medal qazanıb. Murad Məmmədov gümüş medalçı olub. Sənan Süleymanov isə finalda məğlub olmaqla gümüş medalçı kimi tarixə düşüb. Qeyd edim ki, İslam həmrəyliyi oyunları davam edir. Qarşıdakı günlərdə idmançılarımız medal sayını artıracaklar çünkü hələ qarşıda bizi karate, kickboks yarışları gözləyir. Həftənin birinci gündən isə judo yarışları start götürəcək.